bizlə. Mən məsəl üçün Pfizer vurdurmaq üçün kifayət qədər adam tanıyıram ki, tapmır. O, hansı onlayn qeydiyyatdan qeydiyyatdan keçirsə, Pfizer vurulan yerlər də dolu diyrələr. Niyə qardaş, alın gətirin Pfizer vurdurun da. İnanmırdı insanlar bu vaksinə. Neçə idi ki, onun biri səf eləmirimsə, yenə deyirəm, 24 e, avrodur. 1 milyon dozu eləyir 24 milyon avro. Nə belə şeydir. Bir dozu 24 avro? Bəli, bəli. Bir, bir dozu. Bir dozu avro. deyəndə ki, yəni deyəsən o 2 dəfəlik dozu 24 avro. Bir nəfərə. Hə, bəli, bəli. Elə ardıcıl. Yəni, Mənə qiyməti az deyir. O, ayzar bəy, insandan dəyərlidir, amma Dövlət üçün yox. Mən vətəndaş kimi. Hə, yox, vətəndaş kimi. Təbii mən ki, təbii ki, ki, və ki, və ki və təbii ki. Yox, o Bizim aldığımız qiymətli pulla vurulmaq qadağandır. Yəni bu vaksin pulsu deyil. Onu içirəm. bizim am dövlət de, gedir 1.24-25 avrodan alır. Amma indi məsəl üçün gedib hesablayanda e, 24-25 avro 50, 50 manat, manat eləyir. 250-200 manata saxta vaksin pasportları alırlar da. Ha niyə? Hı? İnanmırlar da. Heç Pfizer-ə də inanmırlar.